Xərçəngə səbəb ola bilən azbestdam örtüklərindən son dövrlərdə bir çox ölkələrdə imtina olunub. Dünyanın 50-dən çox ölkəsində, o cümlədən ABŞ-da belə qadağa qüvvədədir. Amma hələ də Sovet dövründən bəri Azərbaycanda bu material geniş istifadə olunur. Azbest istiliyə və korroziyaya davamlı təbii lifli minerallar qrupuna verilən addır. Bu xüsusiyyətlərinə görə azbest izolyasiya və oda davamlı materiallar avtomobil əyləcləri və divar lövhələri kimi kommersiya məhsullarında istifadə olunur. Amma alimlər bildirirlər ki, insan nəfəs aldıqda azbest hissəcikləri udarsa, bu ağciyərlərə dola və uzun müddət orada qala bilər. Azbestin təsirinə davamlı məruz qalma nəticəsində isə ağciyər, qırtlaq və yumurtalıq xərçəngi yarana bilər. Azərbaycanda azbest tərkibli materiallar xüsusən də tikintidə 10 illiklərdir istifadə olunur. Azadlıq radiosu vətəndaşların istifadə etdikləri azbest tərkibli şiferlərin kanserogen tərkibli olmasının ziyanlarını bilib-bilmədiyini öyrənmək üçün Hökməli qəsəbəsində sorğu keçirib. Belə deyirlər ki, ziyandır. Ziyandır. Nə vallı, elə bizdə də babadan elə olub o şiferdən, əvvəllər o şiferlərdən vurublar, heç bir elə bir şey rast gəlməyib bizə. Ancaq elə deyirlər ki, ziyanlıdır. Xeyr, məlumatım yoxdur. Xeyr, indi sizdən eşitirəm ki, bəs belə bir ziyanı var. Bilmirdim. Tamam. Yəqin ki, düz məlumatdır da. Ola bilər ki, var da. Biz sağdan ziyanı görməmişik. İndiyə cənlə heç ziyanı görməmişik. Xeyr, ziyanlı deyil o. Heç qabağa xəstə zad olmur. Cəmaat ürək xəstəsi olmurdu, asma olmurdu. Bu dəmir şifrə nəfəs almadığına görə millət indi xəstədir, ürək çatışmamadır o zaman. Yəni, ziyanlı olduğunu düşünmürsünüz də? Yox, azbestin ziyanı yoxdur. Sementin nəyə ziyanı var? Ziyanlı döyü olar. Nəyə görə sizcə? O, elə də babadan elə. Professor Adil Qeybullanın fikrincə, azbest tərkibli materiallar kanserogen sayıldığı üçün istehsalı və istehlakını mümkün qədər azaltmaq lazımdır. Azbest sənayedə geniş istifadə olunan bir maddədir, xüsusilə tikinti sənayesində. Sonra bəzən bu müxtəlif metallik səthlərin arasında olan məsamələrin qapadılmasında və s. Harada ki, yüksək temperatur var, o yüksək temperatur davamlı bir maddədir, ona görə də geniş istifadə olunub. Amma onun çox ciddi kanserogen təsiri var. Ona görə də məişətdə, insanların nəfəs aldığı yerdə, təmas olduğu yerdə azbest istifadəsi məqsədə uyğun deyil. Yəni, bu konkret kanserogendir, hər sən şişi törədir. İstər dəridə, istərsə orqanizm başqa yerlərində, əgər bədənə düşərsə, hər sən şişi törətmək qabiliyyətinə malikdir. Ona görə də azbest sənayesində işləyən şəxslər hər sən xəstələrin daha meyilli olurlar. Nəinki orada işləməyənlər. Azadlıq radiosu azbest tərkibli materialların insan orqanizminə təsiri, ziyanların araşdırılması ilə bağlı Səhiyyə Naziri, Ekologiya və Təbii Sərvətlər Naziri ilə müraciət etsə də, həmçinin belə materialların istifadəsinin nə vaxt dayandırılacağı ilə bağlı Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin sədri və ayrı-ayrılıqda digər üzvləri ilə dəfələrlə əlaqə saxlamağa cəhd etsə də, cavab ala bilməyib.